Dekabrın 26-sında Şəmkir rayonunun Bayramlı kənd sakini Elman Cəfərov rayon polis şöbəsinə ərizə ilə müraciət edərək evindən ümumi dəyəri 38 min manat olan qızıl ziynət əşyalarının oğurlanması barədə məlumat verib. Keçirilən təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində məlum olub ki, oğru çox da uzaqda deyil. Qızılları ailənin üzvü, şikayətçi Elman Cəfərovun oğlu Şahmar Cəfərov oğurlayıb. Ziynət əşyaları da Şahmarın öz həyat yoldaşının və qardaşının həyat yoldaşının olub. Şəmkirə Bayramlı kənd sakini, əvvəllər məhkəmə olunmamış evli bir uşaq atası Cəfərov Şahmar Elmanoğlu yaşadıqları evdə gənlərinə məxsus 38 manat dəyərində qızıl zinət əşyalarını oğurlamışdır. Şahmar Cəfərov oğurladığı qızıl zinət əşyalarının bir qismini satmış, bir qismi isə müəyyən edilərək maddi sübut kimi tərəfimizdən götürülmüşdür. Şahmar Cəfərov ilkin dindirmə zamanı xoşa gəlməz əməlini etiraf edib, baxmayaraq ki, qızıl zinət əşyalarının çox hissəsini satıb, amma bir qismi ondan maddi sübut kimi götürülüb. Bir ay bundan qabaq öz yoldaşımın qızıllarını götürüb satdım. Gəncə şəhərində və Toz şəhərində. Gəncə şəhərində uyarmaqda bir evə qızıl satdım 700 manat. İkincisi 450, üçüncü səfərə satdığım isə 980 manat pul etdi. Toz şəhərində satdığım isə 450 manat və 300 manat dəyərində. Öz borçlarım var idi, telefon alverilə məşğul idim. Onları verdim, bir qismini də öz tərəfatım üçün xərclədim. AFAQ-la bağlı Şəmkir rayon polis şöbəsinin istintaq bölməsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb.